Dubai'da itkin düşen Elçin'lə bağlı Xoşqədəm Hidayət qızı hansı sirrin üstünü açacaq? Çox məlumatlarımız var, sadəcə onu deyirəm. Kənan, Ülvi, Teymur və Vüsalə. Bu dörd nəfərdən hansı Elçinin itməsini bilərəkdən gizlədi? Bu işin başında da dayananlardan biri. Xanımın Elçin məsələsində adını çəkdiyi səxavət kimdir? Məl çəkmərə, günahkardırsa da cezasını alsın. Çinarə olayı yekunlaşdı mı? Siz mənə demişdiniz ki, Çinarə sağdır. Mehmet Saka Çinarə ilə bağlı bildiklerini açıqlayacaq. Asıl büyük sorun kayınpeder ve kaynanası. Türkiye'ye gedən Arzu kızı hakkında haberi bilmək üçün studiyaya gələcək mi? Qayıdıb gələrəm. Çinarə öldürülüb mü? Həmişə deyirdim, mən bir səhv eləmişəm. Qardaşı qızı tərəfindən aldadılaraq Bakıya gətirildi. Yanvarın 8-ci saat 2-də danışdım, o gün çıxanam elə də. Əxlaqsızlığa məcbur edilən o qızın fəryadı. Bilmişəm, həyatımın qayrılıyacaq. Valideynləri ona sahib çıxacaqlarmı? Bəsən ölüb olar, yox. Naməlum şəxs tərəfindən işgəncəyə məruz qaldı. Məhzəsində ölmüşəm, burnum 7 yerdən qırıqdı. Samirə, sən axtarıram da həmin şəxsin adını açıqlayacaq. İllər əvvəl işləmək adıyla ailəsini tərk eləyib Rusiyaya getdi. Qardaşımın dəfnindən sonra həyatımı zamanın axarına bıraxdı. 20 ildən sonra isə İlqar tərk elədi ailəsinin axtarışına çıxdı. Gördüyünüz bax bu ev İlqarın ailəsinin yaşadığı evdir. Ailə onu qəbul edəcəyimi? 29 oktyabr saat 4-də sən axtarıram da.